Mən Vüsal Kəlbəcəri, bu günlərim yenə də hardayıq. Azərbaycanımızın çox gözəl rayonu olan Kəlbəcər rayonunun sakini, gözəl bir ailənin qonağıyıq. Adınız, soyadınız? Ağayev İmamverdi Sədrəddinoğlu. Ağayev İmamverdi Sədrəddinoğlu. Kəlbəcər rayonu hansı kənd sakinisiz? Yelicə Sovetliyi Həsənlər kəndi. Yelicə Sovetliyi Həsənlər kəndi. Dövlətimizdən istəyiniz, tələbiniz. Bu günlərim hal-hazırda Qocalar evinin girişini mən sizə göstərdim. Qocalar evində mən bir neçə dəfə olmuşam. Həqiqətən də ən çətin şəraitdə yaşayan yerlərdən biri də buradır, Qocalar evidir. Qocalar evi həqiqətən də çox bərbad vəziyyətdə olan bir yerlərdən biridir. Çox bərbad, uçuq, qəzalı vəziyyətdə olan binadır. Və bu da bizim vətəndaşımızda, Kəlbəcər yerimizdə, əmimiz oldu, dövlətdən istəyi, xahiş odur ki, indi öz istəyini xahişi deyəcək. Buyurun. İstəyimiz, xahişimiz odur ki, bax gördüyünüz kimi bir otaqlı evdə 5 nəfər ailə üzvü ilə yaşamaq mümkün deyil. Binanın vəziyyəti çətin. Bizə bir Kəlbəcərdə, burada bax bu qəsəbə var, qırmızı qəsəbə deyirik. Orada Xocalı cəmaatı köçüb gedib boş evlər var. Bu binanın özündən Kəlbəcərə köçənlər var, 2 otaqlı, 3 otaqlı evlər var. Məsəl üçün ağzı bağlıdır və yaxud da aidiyyəti olmayan adamlar açarı var. Qocalar evindən. Bu Qocalar evində. Yəni geniş bir şərait yaratsınlar bizə. O cümlədən də Gəncənin özündə Kəlbəcərlər yaşayan yerdir. Bəli, oradan versinlər. Yəni bu vəziyyəti görürsünüz. 600'lük Xocalı qəsəbəsində. 600'lük Xocalı qəsəbəsində evlər var. Oradan bizə bir ev versinlər, şərait yaratsınlar. Çox gözəl. Adiyyəti olan orqanlardan xahiş edirik və inşallah bu ailə dəstək olunsun. Bizim də istəyimiz nədir? Bax, bu günlər 2 gün bundan qabaq 17 iyun tarixində 2026-cı ildə Cənab Prezidentimiz sağ ol deyirik. Dövlətimizə sağ ol deyirik. Məcburi Köçkünlər Komitəsinə sağ ol deyirik ki, mənim çəkdiklərimdən bir 10 nəfər ailə sevindi. Təşəkkür edirəm. Amma təkcə mənim çəkdiyimdən ibarət deyil ha. Yəni mən, sən, hamımız nəyə çalışırıq? Hamımız vətənimiz üçün çalışırıq. Ən aşağısı bir 60'a yaxın dövlətimiz Ağdərə, Ənim kətlərinə, Vəngliyə, Həsən Rıza, Heyvalıya, Çaparlıya aşağı ortağı ailələr göndərdim. Düzdür, onların içində qədir bilməyən ailələr də var. Evləri ömür boyu heç evlər görmüşdür. 2 mərtəbəli ev görür, deyir, bunun yolu belədir, bunun suyu belədir. Helələrimiz də var. Amma mən inanmıram ki, əmmim oğlu helələrindən olar. Çünki övladları universitetdə qəbul olmuş tələbələrdir. İstəyər ki, övladları hərəsinin bir otağı olsun və yaxud da ki, gözəl geniş şəkildə olsun, ailəsi gözəl şəkildə yaşasınlar. 33 ildə yaşayırlar da, 33 ildə bu çətin şəraitdə yaşayırlar. Xahiş edirəm aidiyyəti olan orqanlardan bu ailəyə dəstək olsun. Təşəkkürlər, minnətdaram. Bu günəm 2026-cı il və 18-19 iyun tarixidir. Bu ailəyə dəstək olunsun. Təşəkkürlər, minnətdaram.